Ümid Aslan kanalından herkese selamlar dostlar. Ben Ümit. Bugünkü videomuzda Minecraft Pocket Edition oyunumuzun hayatta kalma oyunumuzu dostlar 2. sezonu ile sizinle karşılaşacağım. Eğer yadınıza gelirse ben kanalımda da dostlar hayatta kalma oyununu oynamıştım. Onda bilmem de Minecraft'ı bilmiyordu. Elbette ki o vaxtlar yeniden güncellenmeler gelmemişti ve o yeniden oyuna çok güzel yaxşı bir güncelleme geldi ve artık yeniden 1.14 eləmişim, həm də beta'da dostlar, yeni bir güncelleme. Bu mənim hayatta kaldığım adadır dostlar. İlk videomuzdan da yağış yağır. Biz yataq ve işlerimize bakacağız dostlar. Bugün günlük işlerimi göstereceğim. Bu benim evimdir dostlar. Burası evvel bir otaqdan ibarət idi. Burası indi belə niyə tuhaf oldu? Çünkü burada çoxdan klipper patlamışdı dostlar. Onun için baxın yeni bir eşya budur, maden evikmidir. Taşımızı, kızımızı artık burada yandıranda biraz yavaş olursa burada iki kat olur dostlar. Bu məncə çox yaxşıdır. Creating table'ımız var. Sadece creating table'dan başka yeni eşyalar geldiğini buradan. Məsələn baxın camlar. Camlarda evvel kompüterlarda belə camlar gəlirdi. İskele gəlib dostlar. Bu iskele pətəklərin üstünə qoymaq lazımdır. Bu arada pətək də gəlib. Ağılar gəlib. Balkit bloğu həmişə olur. Pətək bloğu, ağı bloğu var dostlar. Bunlardan elə bir baldızı eləyə bilər, istisal eləyə bilər. Baxın, yeni havai fişek yıldızları gəlib. Havai fişek roketleri gəlib. Bunlar əvvəl PG'de olurdu. Bundan bir il əvvəl, ya 2 il əvvəl idi deyirsən. PG'də bunlar var idi. Amma mobildə belə yerləri yalanmamışdı. Sonra kitab da var idi, amma onlar da əlbəttə ki PG'də idi. Kağız var idi, amma bir şey yazmaq olmurdu. Yazı yazsa biləcəyimiz bir kitab. Büyük kitabı da eləyə bilərik. Taş kesici gəlib dostlar. Taş kesicinin yaranmasının səbəbi budur ki, daşları figurlaşdıra bilirik. Şaklığı, rəngli şaklığı. Dostlar, yeni bir fiçi gəlib dostlar, baxın. Lamba gəlib. Bunlar əvvəl həmişə Minecraft modlarında olurdu. Baxın, çıx masası, baxın, okçuluk masası. Nalbant bunlar hələ də bilmirəm dostlar. Nə məqsədi ilə yaradıb. Bu körükü də bilmirəm. Simya aletini bilirəm. Baxın, məsələn, tabelalar. Baxın, güzel de öyle bilirəm. Baxın, belə fənər gəlib dostlar. Zırh atqılı, elə bu onlarda atqılarınızı qoya bilərsiniz. Əlavə bir şeydir. Bayraqlar gəlib dostlar. Yeni heyvanlar da gəlib. Onlar haqqında da sizə başa salmaq istəyirəm. Daha rahat da sıra bunlardan gedək. Baxın, tək əvvəl şişədə standart bu şişə idi. So. Ondan başqası yox idi. Baxın bu, kurtulmuş kağıt bloğu. Bundan evimizdə istifadə eləmək üçün birəbirdir. Başqa baxaq görəyin daha yeni nələr var dostlar. Bunlarda elə bil ki sadəcə tekstur kimi olub görünüşləri. Kazmanın zadı nəyə bir biraz tekstur. Məsəl üçün baxın yaylı tüfək. Arbalet kimidir də. Amma oxdan hasarı güclüdür. Mən menzili də çoxdur. Bunları elə bil ki dostlar fişek qoya bilərik. Onun haqqında da mən qısaca gedəm. Dostlar qalxanımız gəlib. Qalxan da var oyunda. Qalxanlar gəlib. Bunların haqqında da yeni bir video çəkəcəm. Amma bu ayrı bir video olacaq. Ona görə bu gün də biz günlük işlərimiz edəcəyik. Burada mənim bir... Baxın bu. Bu kitablarımızı bura qoya bilərik. Baxın. Bunun adı kürsüdür dostlar. Bunun üstünə nəsə qoyub. Məsələn, Minecraft modu kimi olub. Modda bir kürsü var idi. Amma işlədilmirdi. Buna bura qoyub. Bugün dostlar odu sındıracağım Minecraft'da. Burada da hamısı kateqoriyası gəlir qoymuşam. Burada qarışıq əşyalar var dostlar. Yeni-yeni heyvanlar gəlir. Yəni baxmağa dəyər bu heyvanlara dostlar. Baxın burada büyük kitaplar var. Yeni-yeni de büyüler de gəlir. Bu sadəcə gecə görüşülür. Burada ortamdır. Taxta. Taxtalımı bura qalan. Burada yeməklərimi qoyuram. Baxın alı kavanozunu 3 altıda yeri doldurur. Daşları qoyuram. Yeni bir daş gəlib. Yox. Yeni daş deyirsən gəlmir. Dəyərlidir əşk daşlardır bunlar. Burada da kazma.
Mən onda sındıracağım əşyanı bura koyuyorsun. Baltanı. Baxın bu. Bu sizin için işlediğim. Baxın yaylı tüfek. Oxu çekilmiş ve atıb. Mən çok da yayın çekmişdim. Hani o kaldı oradayı. Baxın yani qabaqcadan elə bir yayın. Belə çekilmiş ve belə istəsəz gəzə bilərsiniz. Ama vursaz gedəcək. Ve hala. Ama köhnə oxuda isə qalmadı. Mən bunu almalıyam. Bir bu aldır dostlar, baxın. Mamının ucunda olur. Mesela bir şeye de vursak belki vuruşu öldürür. Ama oxuda belki çok vur. Büyüsü salıdı dostlar. Ben de bir tane büyük koyulur dostlar. Onun için de bence əladır. Biz baltamızı alaq dostlar. Mən bu baltanı işlədəcəm. Bu baltanı kutalım yenisini böyük ihtimal bəs eləməyəcək. Az bəs eləyək. Ona göre ikinci baltamızı da aldıq. Dostlar özümə diamond set düzeltmişim. Baxın bu skelet atıdır dostlar. Dolayısıyla artık skelet atına binmək olur. Əvvəl skelet atını topla elektrik pula da. O da onun mənutasında bilgide yazsaq gəlməcəm. O bilgide alınmayacaq. Çok vursaq dostlar gələcək. Onun için buna diamond koymuştum. Diamond'ı bir ıslanıb. Onun için olabilir. Burada özümə ev düzeltmişim. Baxın ağlar burada bir yerdədir. Baxın buraya. Tətəklər özümündür. Bura hər cür daşdan eləmişəm, maqaqlı olsun. Bura taqladıqsa canan dostlar sizin üçün deyirəm, baxın bura taqladı. Onun yanında bir yerdə var, ora hələ nə edəcəyimi daha bilmirəm. Ora nədəsə şişəyə düşüb içinə. Qəlbə bir şəkildə. Mənim itimdir dostlar. Adım Lufidir, Lufi deyirəm mən ona. Geçen bir paketini gəlir. Odunları bir başlayaq sındırmak. Bir de artık ağaçları yan yana koyanda artık yetişir. Ama arada bir blok mesafe olmalıdır. Minecraft'ın bir güzellenmesi yaxşıdır. Delfin gəlir dostlar. Delfin. Eğer suda olanda dostlar bizi qənimətli yerlere aparır. Eğer bir burada suyun altında bir tane gəmi tikilisi var oyunda da. İçinde iki tane sındıq olur. Onların içindən denizin kalbi, kristallar, seneti ya da zırh çıxır dostlar. Çok yaxşıdır. Yani istedikleri çıxa bilər. Yani size de ne varsa lazım olacak. Yani onun cürü götürmək lazımdır. Yani delfinler bizi o kapalı. Ama bir şey oldu ki bu çoğunun kenarına çıktı. Bir aşağı çıkıp geçelim onda. Olsun. Dostlar o büyük yerde dostlar creative mode'dan özümü eləməmişim. Buna mənimle başka blokları yığdım. Toprak blokları neyse sağdım al diye. Toprak bloklarını yığdım. Bu sizin müddəti oldu. Dünən qutardım şükür Allah'a. Bir iki saatimi aldı onu böyle yavaş yavaş gez madene kalkak da. Sonra getirir bəzən de bloku sındırırdım düşür deyir oradan düşük. Sonra altında sana vaxt kan olurdu vururur sizin yerine. Əsab olurdum. Ama qutardık rahat. Onun altında da bir şeyler fikirden dostlar. Yok onu şehirlerde de yazarsınız ki onu, bura başkın yeni neler çıkın dostlar. Bir dakika aklıma gelenleri çıkmışam. Ondan başka da bir şey tapmamışam. Başka ne çıkın? Nerede kaçtığım Minecraft'ı? Geçen göydü. Yağın siz de beğenersiniz. Yani oynayanlarımız da olabilir, oynamayanlarımız da. Ama Minecraft'ı istiyordum dostlar. Yine takımımda olan da sanırım o Minecraft varıymış. Yani dosya halinde indirilmiş olarak varıymış. Sadece benim kararım olmuyor. Telefonumu aldıktan bir yıl sonra telefonumu aktarırdım. Telefonun içinde görün neler var, neler yok. Yeni yeni laf programlar var. Gördüm ki bir indirme linki var. Aslında Minecraft yazıldı ama köhne sözleri. Olsun dedim yine de ben Minecraft'da oynayalım. Razı oldum ben de oynadım yani. Hoşuma geldi üstlerimden de vakit oynadım. Biz bu ağaçları çok pis yer açmışız. Ne tepki eylememeliyiz. Ağaçların yerini artık değiştirdim. Yani başka bir yer koyacağım. Bakın kazmamız kırıldı ama olsun.
Kazma da deyirəm. Balta. Axşama kimi madəndəyim də beynim üçün kazma görəyə götürüb. Dostlar, bu ağacların yerini də artıq dəyişdirəcəm, yeni bir yerə qoyacağım. Ona görə mənə çoxlu-çoxlu torpaq bloğu lazımdır. Ya da torpaqlarını da bəzən olsa özümüzü torpaqlardan bir bəlkə 120 dənə torpaq məndə var idi, 200-ə yaxın. Göy qalanlı da dostlar 90-60 dənə də özümü şeydir, kreativdən götürdüm. Ki onu qutarmaq istəyirəm. Survival modda elədim hamısını bir də. Gecə olur, amma mən bundan qutarmalıyam. Odunumu çox həddindən artıq çoxalıyor. Yaxşıdır bunun bizim üçün. Dostlar, bir də dostlar tüccar da var öndə. Elə bil ki, belində iki də lama bağlayır, düşür hər yerə. Bizim olduğumuz oyunun ətrafında olur evlər bizdə. Bir də dostlar ev eşkıyalar gəlir. Onlarla savaşmalıyıq. Bir də böyük onların heyvanları var. Çapal çürüyə bir də qəribə adı var heyvanlarının. Oyunda qapıyı sındırır, gəlir sandıqları zadı sındırır dostlar. Ya necə qapıyı, biz onları görməsək, sataşdıq onlara da gəlirlər. Ya biz özləri durduq yerə də vururlar dostlar. Biz onları əgər vurduqsa, gəlirlər onda. Ölsək dostlar, əşyalarımızı bəziləri götürürlər. Məsələn, kristalları götürürlər. Və yeməkləri alırlar. Az şey, bəzi şeyləri alırlar. Bəzi əşyaları. Mən gedim aşağı. Aşağı gedib bunlardan şey eləməliyəm. Yerinə qoymalıyam yeni. Tüm ağacları sındırandan sonra istədiyəm dostlar. Bir də yemək yer. Əvvəl həyat olmayanda dostlar bütün heyvanları bura qoyurdum. Hamısı nərdivanın yanına gəlir. Mənasız bir şəkildə. Çox ağaclar var, çox böyük çıxır dostlar, qarma qarışıq. Onlar od vururam da, məcburi. Yəni, aləmi qarışdırıram onda, böyük ağacları kəsə bilmirəm. Səbrim də çatmır. Çox böyük olurlar dostlar, qarışdırıram mən də. Sərqəliyi xoşlayıram. Onun üçün. Bunları aldıqdan sonra onlar yerə düşsün, mən onları onsuz dəyəkəcəm. Odunumuz çoxdur, yəni stoklamışıq odunumuzu. Yəni, ən az bir çoxlu bölüm bəs eləyək. Çoxdur bu, çox bəs eləyək bu odunlar bizə. Hələ sandıqdakılar da var, dostlar, ələrlə. Mən gərək hər yeri də təmiz başdan sonra gərək hər şeyi dəyişdirin, dostlar. Sandıqlarımız da çox yerlər azalsa, gərək yenidən sandıq yerləri istəkləyək. Ağacların dostlar hamısı kəsmədik dostlar əvvəllərdə birini də əgər olmasa ağac düşmürdü yerinə. Amma əsas bu gövdədən ki ayrıldı başlayıb sökülməyə. Bir-bir açıq elədik dostlar yaxşıdır onda. Başlayıb ağac öz-özünə sökülməyə. Amma blokları yerində qalır əlbəttə ağac odun blokları. Özdə alma çıxır, bir də stik çıxır dostlar. Bundan da yeni bir şey çıxır. Yaxşıdır stik, çubuq çıxır, yəni bir şey düzələ bilərik. Alma çıxılaq çıxalır, almalar əvvəl çıxmırdı. Oyunda Hulu Brain əvvəllər var idi Minecraft-da. Hamı şikayət edirdi Hulu Brain-dan dostlar. Sonra da Hulu Brain-i qaldırdı. Yəni da artıq oyunlarda bir 2-3-4 belə 2-3-4 belə Hulu Brain-i bir az gəlinmir. Amma köhnə Minecraft-da server-da Holbrain-ə əlindən oynaya bilmirdik dostlar. Gəh telefonu xarab eləyirdi, gəh oyunu bu da salırdı, gəh server-ı işləmirdi. Ya da bizim əşyalarımızı alırdı, bizi öldürürdü. Yəni onlar geçmirdi dostlar. Oyunun bəzi vaxtlarında olurdu. Şüklü bəzən də qabağımıza da çıxırdı. Biraz yuxarı çıxar, bunları alır. Baxın, bu ağaclardan bəhs edirəm.
çox bu ağaclar bir-birinə sıxıldıqca böyümələri tez artır dostlar. Böyümələr elə bir düz modda düz bir yerdə əkəndə çox gec olur dostlar. Ağaclar çoxaldıqca bu ağaclar başlayır böyüməyə. Dostlar, modlu survivalda oynaya bilər, amma onda ağacları kəsmək çox təhlükəli olur. Ağaclar hərəkət edib üstümüzə gəlirlər dostlar. Yəni qoymurlar bizi kəsməyə. Amma özləri özlərinə bloklar atırlar. Budaqlarına, onları öncə sulamaq da vacibdir. Su dəyməlidir yəni. Torpaq bir blokun da üstündə olsa da yenə yetişir ağac. Su olmasa da ən az blok olmalıdır. Ağacların üstünə baxın, başqa odun yoxdur, baxın, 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 baxın. Bunu da kəsək dostlar. İki stek, əvvəl üçün bir stek də olur, alınmırdı, alınmırdı. Ona görə diqqətli işlətməliyik, amma artıq baxacaq. İndi daha yerdə o qədər ihtiyacım olmalıdır. Amma əvvəzdən yenilərini əkirəm. Ve çok büyük bir ağaç yerleşir bu çiçekleri lazım. Benim de çok bu da iki tane için gördüm. Ben istersen dostlar bunların arasında göstermeyi özüm koymuşum. Yani buradan aralardan bir şey görebilir. Dostlar artık heyvanlardan bıçağının içine girdik de heyvanlar görmürler. Bu onu başa salacağım ne olur. Mesela dostlar. Baxın bundan alınmaz. Mesela siz oturuq baxın. Belə də. Baxın belə bıçağının içine girəndə hər hansı bir heyvan olursa olsun. Bizim dostlar görüş açımızdan artık yox olurlar. Yani bizi görmürler. Əgər çıxdıqsa görürlər, hissiyatlarını itirməyə başlayırlar dostlar. Dostlar, oktyabrın da 31-də bilirsiniz ki, şeydə, Halloween bayramında ona görə Minecraft'da da dəyişikliklər olur. Hər Minecraft oyununda. Onu da bilirəm. Məsəl üçün, skeletlərin başında bal qabaq olur. Bal qabaqlar gah parlayır, gah da parlamayan halda olur. Onda da dostlar günəşdə yanmırlar. Mənim bir skinim var idi burada, skin pack'im, onu işlədirdim. Onu bura gətirə bilsəm çox əli ola bilər. Mən həmişə onu sevirdim o skini. İndi məndə sadəcə Steve skin idi, bir də dostlar skin demişkən. Steve'in gözlərinə diqqətlicə baxın. Birazdan görərsiniz ki göz qırpır Steve. Steve göz qırpır dostlar. Amma indi niyə gözlərini qırpdım, onu başa düşmürəm. Creative moddaydım, onda gördüm göz. Baxın, qırpdı göz. Dayatı bir də dostlar suda olanda üzümə gəlib, suda. Bir var sürətli üzümə. Bir də boğulma sürəmiz biraz uzadılıb. Yəni, biraz göz boğulub. Dostlar, çoxlu ağac düzəldirəm. Məqsədim odur. Ozumumuz oldu, çoxlu, məncə yaxşıdır. Nəsə bir ev tikəndə lazım olacaq, həm də çox lazım olacaq. Artıq çıxırdı. Ozumumuz haqdadır bizim, ozumluğu buna qoya bilərik. Bunu buqa, bunu buqa. Allah. Yəni, hansı məntiqlə olur? Çubuq düşməsi. Alman düşməyi də yaxşıdır, yəni. Həladə həm də. Burada burdan dostlar, bizi deyəsindir, buradan kesə bilmirdim məntiq.
Hadi artık yolumuz yok hadi. Yok yok ne var? Bunu sindirmek ne var? Yardım lan. Ben nasıl yiyorum? Bilmem ki gecə səhər sındırmasan sən yetiş biləcəksən. Ona görə sındırdım həm də ağlamda. Bunu bura qoymuram. Bunu bura qoyuram dostlar. Alarda baxın belə məsafə olarsa bir blok məsafə. Onda yetişir. Vök Vök bunu əvvəllərdə eləyirdim. Vök Vök məzə çıtladı bu. İki görəndə yadıma düşdü. Bir il əvvəl 8 mi burda şəhər çıxıqəndə bir evdə idi, onda itfaq idi, orada da eləmişdi. Nə məzə çıxadı. İt də sakitcə diyanıb. İndi məsələsən indi. Sən biraz böyük, ay böyümüsən, sən itlərə yem eləyəcək. Əslində eləməyəcək. Bu birisi zaten tapışdın dostla. Kiletin üstündə idi, balığı. Bu çox kiçik balığı, balat idi, ona görə mən də bunu xoşlayıram, ona görə saxlayıram. Amma sən hələ minməmişəm, bu araşdıram ki necə minəcək. Hə, sən necə minəydin? Arıqlı idi. Onu bilmirəm ki, mən sən necə minəyim. Yatdıqdan sonra dostlar, odunçuluğumuzu da elədik. Sabah da bəlkə yeni bir yer tikəcəm dostlar, bəlkə burada, yəni özünüz də deyin. Çünki sandıqlar qoymağa azdır çünki. Onun üçün. Bizim də onda neyəcəyik? Əsas sualımız da odur. Bura bir dənə blok qoyacaq mən. Kendimiz, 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 hey!